Salam dəyərli izləyicilərim, kanalıma hoş geldiniz. Aparıcı Visalə Əlizadə sosial media hesabında yeni paylaşım edib. Visalənin bu paylaşımı izləyicilərini bir xeyli duyğulandırıb. Sənə canım qurban paxılım, bibisini bölüşə bilmir. Direktlə çəkdirdiyin şəkillərdən məndə də çəkdir. Əmir yuxarıdan gəlib, boynum qıldan incə. Gözücü də baxır ki, görsün çəkirlər. Gözümün işığı, qanayan yaramın məlhəmi, əmanətim və xoşum.